Ey bülbülü kutsi, ne giriftar qəfəssən, sındır qəfəsi taze gülüstan tənəv eylə. Ey bülbülü kutsi, bülbülə deyir ki, ey bülbülü kutsi, nə giriftar qəfəssən, qalmışsan qəfəsin içində, niyə bu, elə bilirsən hər şey oradadır. Bülbül elə bilir, elə hər şey qəfəsin içindədir. Hərdən yeməyini verirlər, biraz o yana uçur, bir yana, biraz bu yana uçur. Elə bilir, hər şey normadır, qaydasında geri. Sən o qəfəs üçün yaranmamısan. Ruhumuz bədən adlı qəfəsin içindədir. Bədəndən məqsəd insanın istəkləri, bağlantıları, insanın o səthi istəklərindən söhbət gedir. Bizim ruhumuzu qəfəsə alıb. Ona görə Nəsimi deyir, ey bülbülü qudsi, nə giriftarı qəfəssən, giriftar olmuşsan qəfəsin içində, aldadırlar səni, vaxtı-vaxtında yeməyi verilər, bir sənə budur. Bəlkə bir oradan azad olasan, qırasan o qəfəsi, çıxasan səmaya, sındır qəfəsi tazə gülüstan tələb eylə. Gülüstan bu qəfəs deyil, gülüstan təbiətdir. Səni aldadıblar qəfəs adlı bir yerdə, sənin deyiblər orada gülüstanındır. Sən yaddan çıxartmışsan, səni gülüstandan tutub gətirmişdilər. Salıblar qəfəsinizə, sən daldanmısın. Ona görə deyir, o İsa Peyğəmbərin qəşəy sözü var. Deyir, lən yəlic mələkutə səmavat vəl ərdi mənləm yüqlət mərrətəyin. İki dəfə doğulması on, mənəvi səmalara pərvaz eləyə bilmərsən. Bir dəfə ana bətindən doğulur insan, bir dəfə də doğulmalıyıq. O doğulmaq insan öz əlindədir. Qopmalıdır insan o maddi, səthi istəklərdən, ülvi istəklərə tərəf hərəkət eləməlidir. Ülvi isteklere taraf.